Böyük Britaniyanın baş naziri Rişi Sunak Yordaniyanın şimal-şərqində Suriya sərhədi yaxınlığında Amerika Birləşmiş Ştatları hərbi bazasına hücumla bağlı narahatlığını ifadə edib. O İranı gərginliyi azaltmağa çağırır. Biz narahatıq və İranı regionda gərginliyin azaldılması ilə bağlı səylərini davam etdirməyə çağırırıq. Biz son bir neçə gündə baş verənləri qəti şəkildə pisləyirik. Düşüncələrim bundan təsirlənən hər kəslə, həyatını itirənlərlə, onların ailələri və xəsarət alanlarladır. Biz regiona sabitlik və sülh gətirmək üçün müttəfiqlərimizin yanında qətiyyətlə dayanırıq və bu istiqamətdə işləməyə davam edəcəyik.